kurban gedərkən gözlə sabaha dikdi şəhidlər. Üç rəngli bayrağı öz qanları ilə vətən torpağına çəkdi şəhidlər. Zalim öyünməsin zülümləri ilə, min bir böhtanı ilə, min bir şəri ilə. Həqiqət uğrunda zülümün ölümləri ilə, ölüm çamına çəkdi şəhidlər. O şənbə gecəsi qətl günü, mülkünə döndərdik çox namikini. Xalqın qəlbindəki qorxu mülkünü, o gecə dağıdıb çəkdi şəhidlər. İmruğa döndük o gecə biz də, yıxıb köləliyi ürəyimizdə. Cəsarət mülkünü tikdi şəhidlər. Onlar sızdırılan haqqı dindirər, qaraca torpağı qiymətləndirər, donan vicdanlarını qeyrətləndirər, axı el qeyrəti çəkdi şəhidlər. Bilirik bu bəla nə ilkdir, nə də son, ölürkən uğrunda bu ana yurdun, buzun tildindəki o qoca qurdun, doğru düzgündünü çəkdi şəhidlər. Torpağın bağrında cəsədləri ilə azadlıq tumunu əkdi şəhidlər.